Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Bu mənzil Xırdalan şəhərində yerləşir. Xırdalan şəhərinin deməli, Apak yaşayış kompleksinə yaxındır. Qazlı kupçalı bir binadadır. 16 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bir otaqdan 2 otağa peridika olunubdur. Ümumi sahəsi 59 kvadratdır. Bina qazlı kupçalı bir binadır. Burada belə bir santer qovşağı var. Burada belə bir qonaq otağı var. Bu qonaq otağından mətbəxə çıxış var. PDK olunan otaq bax buradır. Burada mətbəxidir. Önündə isə belə bir yataq otağı var. Yataq otağından balkona çıxış da var. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Ekranda nömrələr olacaq. Bu nömrələrlə əlaqə saxlayın. Bu günə bu qədər. Sağ olun.